Salam, Real İnterviyə efirdədir. Azərbaycanda peyvəndlərin vurulması davam edir və qeyd olunduğu kimi bu proses bir neçə mərhələni əhatə eləyir. Və şübhəsiz ki, Azərbaycanda peyvəndlərin icra olunması ictimaiyyətdə bir sıra vacib suallar doğurur və həmin suallara, eyni zamanda Azərbaycanda koronavirus infeksiyası ilə bağlı bir sıra məqamlara aydınlıq gətirmək üçün studiyamıza təbibin nəzdində fəaliyyət göstərən infeksiyon işçi qrupunun üzvü Süleyman Kamilovu dəvət etmişik. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız doktor. Xeyir. Deməli, peyvəndlərlə bağlı məsələ gündəmdədir və mütəmadi olaraq biz izləyirik insanların reaksiyasını. Artıq bunu belə deyək, peyvənd prosesinə qəbul edən vətəndaşlarımız var. Birinci mərhələ, yəni bu peyvəndlərin icrasında birinci mərhələ hansı mərhələdir? Gəlin bu mərhələləri bir qədər açaq, ondan sonra artıq digər təfərrüatları izah edək. Birinci mərhələ ondan ibarət idi ki, biz tədbirlər planında düşündük ki, ilkin etapda digər ölkələrdə, Avropa ölkələrində, Amerikada, digər beynəlxalq ölkələrdə vaksinasiya ilk növbədə tibb işçiləri arasında başlayacaqdır. Bir də 65 yaşı üstündə olan şəxslər arasında. İlkin etap bundan ibarət idi və ilkin etapın özü də iki mərhələdən ibarət olacaq. Birinci mərhələ peyvəndin ilk dozunun vurulduğu mərhələdir. Digər mərhələ isə peyvəndin ikinci dozunun vurulduğu mərhələ. Bu iki mərhələ arasındakı müddət 24 ilə 28 gün arası dəyişə bilər. Bu iki mərhələdən sonra hansı mərhələ üzərində davam ediləcək bu peyvənd, hələ ki, o haqda tədbirlər planı hazırlanmayıbdır. Yəqin artıq digər mərhələlərdə daha geniş spektri əhatə eləyəcək, daha çox əhali kütləsini əhatə eləyəcək bu vaksinasiya. Aha, maraqlıdır ki, məhz bu peyvəndlərin həyata keçirilməsi, yəni peyvəndləşmə prosesi koronavirus xəstəliyini keçirmiş insanlara da şamil olunurmu? Yəni, tutaq ki, insan koronavirus xəstəliyini keçirib, COVID-19 virusuna yoluxub və onda bir antitel yarandı. Bu aydın məsələdir ki, antitelin də müəyyən bir dövrü olur. Amma ümumiyyətlə, bu xəstəliyi bir dəfə keçirmiş şəxsə peyvənd vurulması həyata keçirilirmi? Yoxsa bu peyvəndlər ancaq və ancaq bu xəstəliyi keçirməmiş insanlara aiddir? İlk öncə onu deyim ki, peyvəndin xəstəlik keçirilib, keçirməməklə bir əlaqəsi yoxdur. Hər bir şəxsə icra edilə bilər. Orada bir məhdudiyyət yoxdur. Məhdudiyyət yoxdur, amma bizdə planda xəstəliyi son 3 ay ərzindən çox keçirməyibsə, yəni ki, xəstəliyi keçirdiyi müddətdən 3 ay keçməyibsə, bu şəxslər peyvənd olunmur. Çünki insan orqanizminin özünün təbii formada formalaşdırdığı antitellər, yəni ki, immun müqavimət, əlbəttə ki, vaksinasiya fonunda yaranan antitellərdən, yəni bizim immun müqavimətdən daha güclü olduğuna görə o insanları müəyyən müddət aralığında vaksinasiya prosesindən qıraqda qoyuruq, belə deyim. Amma digər bütün şəxslərə şamil edilir, yəni vaksinasiyada iştirak etmək. Ümumiyyətlə, peyvəndlərin vurulmasından sonra hər hansı negativ hallar müşahidə olunubmu təbib tərəfindən? Yaxud fərdi, ya məsəl üçün, belə deyək ki, kütləvi şəkildə, yəni olubmu belə bir qeydiyyat aparılıbmı ən xırda tutaq ki, negativ bir hal? O kəskin negativ hallar əlbəttə ki, müşahidə olunur. Bu, qaçınılmaz bir şeydir. Bu, COVID vaksinına aid deyil. Hər bir vaksinasiya sonrasında orqanizmdən asılıdır. Bəli, bəzi mənfi nüanslar ola bilər. Sadəcə bu mənfi nüansların iri həcmli və kiçik həcmli olaraq bölünür. İri həcmli, yəni buna allergik reaksiyalar və yaxud da anafilaktik şok dediyimiz kəskin reaksiyalar, allergik reaksiyalar müşahidə edilməyib hələ. Amma kiçik mənfi reaksiyalar müşahidə edilib, bu hansı ki, inyeksiya olan nahiyədə ağrının olması və yaxud da vaksinasiya sonrasında təbii proseslərdir. Təbii prosesdə vaksinasiya sonrasında bəzi insanların ümumi halsızlıqdan şikayət etməsi, bu kimi hallar müşahidə və yaxud da bir neçə insan subfebril temperaturunun olduğunu deyir, hansı ki o qədər də klinik əhəmiyyət kəsb etmir. Bu kimi halları müşahidə etmişik, amma kəskin bir yan təsirini görməmişik. Süleyman doktor, ümumiyyətlə, bax, bu peyvəndlərin vurulması
Yəni maraqlı bir situasiya ondan ibarətdir ki, təbib tərəfindən hansısa bir qaydalar müəyyən olunubmu ki, məsələn, tutaq ki, bu şəxslər qətiyyən peyvənd oluna bilməzlər. Əslində bu elan olunmuşdu müəyyən qədər, amma istərdik ki, onu sizin belə deyək nitqinizdə də eşidək. Yəni varmı konkret kimlər bu peyvəndə demək, peyvənd vurulmasına getmir? Yəni kimlərə bu peyvəndlər şamil olunmur? Aha. Hal-hazırda könüllü olaraq gedib icra edilən peyvənd bizim ölkənin tibb işçilər 65 yaş üstüdür. Digər şəxsə hələ ki nəzərdə tutulmayıb. Hələ nəzərdə tutulmayıb. Bəli, çünki ölkəmizə gətirilən vaksin sayı, yəni ki bütün bu planlar öncədən hazırlanmış bir şeydir. Növbəti mərhələrdə dediyimiz kimi əhalinin digər sahələrində də bu vaksinasiya prosesi olacaq. İkinci məsələ ondan ibarətdir ki, kimlərə şamil edilmir bu vaksinasiya? Bu yenə deyirəm, tək koronavirus vaksininə şamil edilmir. Bu bütün vaksinasiyaya aid olan, bütün vaksinasiya proseslərində digər vaksinlərə də aid olan məsələlərdir ki, bunlar hansı ki həmin vaksinin tərkibində olan hər hansı bir maddəyə qarşı insan orqanizmində baş verəcək allergiyası varsa. Bu şəxslər əlbəttə ki bu vaksinasiyadan qıraqda olur. Bayaq az öncə vurğuladığım kimi xəstəliyi 3 ay öncədən keçirmiş şəxslər vaksinasiyadan qıraq olurlar. Bir də ki ən çox sual doğulan hamilə qadınlardır ki, bunlara vaksinasiya olunacaq yoxsa yox. Koronavirus vaksinasiyasının hamilələr üzərində icrası ilə bağlı hələ geniş bir tədqiqatlar yoxdur. Zaten digər vaksinləri də hamilərin ilk trimestrində məsləhət bilmirik, növbəti trimestrində vururuq. Amma praktiki olaraq ölkəmizdə olan vaksin inaktiv vaksin olduğu üçün hamilələrdə bir kəskin bir prosesə səbəb olmayacağını düşünürəm, amma hər bir halda tədqiqatlar olmadığına görə ehtiyatla yanaşılmalıdır bu məsələyə. Demək, artıq Avropada koronavirusun yeni ştamı bildiyiniz kimi yayılmaqdadır, özə geniş yayılmaqdadır. Hətta qonşu qardaş Türkiyədə də artıq yoluxanlar bilindi, yəni bu say artıq açıq şəkildə bildirilib. Azərbaycanda hələ ki bunun belə deyək ki yoluxma statistikası yoxdur. Yəni yoluxma yoxdur. Amma ümumiyyətlə yəqin ki bir araşdırma aparılır. Yəni sabah bu bizdə aşkar olunarsa buna qarşı mübarizə necə gedəcək? Ümumiyyətlə dünya təcrübəsində koronavirusun yeni ştamına qarşı mübarizə necə aparılır və təbii ki koronavirus infeksiyasına qarşı mübarizədə əldə edilən təcrübə söhbət bütün dünyadan gedir. Əldə olunan bu təcrübə imkan verəcək mi koronavirusun yeni ştamına qarşı da eyni təcrübəni tətbiq edək? Belə deyək, yeni əmələ gəlmiş viruslardır, ümumiyyətlə hansı ki bu viruslar mutasiyaya uğrayırlar. Mutasiyaya uğramış növbədə bu? Bəli, mutasiyaya uğradığımız zaman, mutasiyaya uğradığı zaman viruslar daha doğrusu ya hansısa bir yeni bir özəllik qazanırlar, və yaxud da sahib olduqları hansısa bir özəlliyin keyfiyyətini itirirlər. Hal-hazırda sözü gedən bu virusda koronavirusdan fərqli olaraq yayılma intensivliyi çox azdır. Yəni, bir insandan bir insana yoluxma intensivliyi azdır. Yəni, koronavirus kimi kəskin formada yayılmır. Bu mutasiyaya uğradığı zaman ola bilər ki, virusun o yoluxma keyfiyyətinin itirməsi ilə əlaqəlidir. Bir digər məsələ, hal-hazırda icra edilən peyvəndlər fərqi yoxdur. Bu, biotekin və yaxud da Modernanın və yaxud da bizim ölkəmizdə icra edilən Sinovac peyvəndi olsun. Bu peyvəndlərin də icrası zamanı həmçinin həmin mutant virusa qarşı da effektlidir həmin vaksinlər. Yəni bu vaksinlər yeni ştamla qarşı effektlidir. Bəli, əgər o ştam koronavirusa aid olan bir ştamsa, tam başqa bir nəsil. Amma müəyyən olunub ki, bu ştam əslində koronavirusa aiddir. Yəni ona da digər virus ailələrinə də aid edirlər ki, paroxovirus deyən bir ailə var, o ailəyə də daxil edilər bəzən bu virusu. Əgər koronaviruslar ailəsinə aiddirsə, bu virusun koronavirusdan antigenik xüsusiyyətlərə bəzən oxşar olduğuna görə icra edilən peyvənd eyni nəsildirsə, əlbəttə ki, effektli olacaq. Yəni, bax, bu peyvəndlərin tutaq ki, vurulması əslində yeni növ koronavirus infeksiyasına qarşı bir növ mübarizəni də, yəni təcrübə mübarizəsini ortaya qoya biləcək. Bəli, bəli. Ümumiyyətlə, necə bilirsiniz, baxın, Azərbaycanda mövcud vəziyyət bildiyiniz kimi yoluxma sayı azalır,
əksinə sağalanların sayı artır və həmin o statistikaya baxanda aktiv xəstə sayının da günbəgün aşağı düşdüyünün şahidi olur. Bu müsbət göstəricidir. Və siz özünüz infeksiyon işçi qrupunun üzvü kimi bu vəziyyəti dəyərləndirəndə nələri müşahidə edirsiniz və biz yaxın gələcəkdə nələri görəcəyik artıq mübarizədə? Əlbəttə ki, yoluxma sayısının az olması, aktiv xəstə sayının az olmasını bir vətəndaş kimi mənə də çox sevindirir. Amma bu halı adətən bizim ölkə bir daha yaşanmışdı, bir dəfə də yaşanmışdı. Bəli, və keçən biz, yay aylarında və biz karantin rejimlərinin bəzi qaydaları aradan götürdük. İnsanlar artıq arxayınçılıq yarandı. Bu arxayınçılıq bizim ölkədə pik həddə çatdırdı xəstəliyi. Məncə bu yanlışı bu dəfə etməmək lazımdır. Çünki xəstəlik sayının azalması, aktiv xəstə sayının az olması xəstəliyin ləv olunub, bitməsi, pandemiyanın bitməsi demək deyil. Hər bir halda arxayınçılıq olmamalıdır. Bu çox gözəl bu vurğulanır ki, yəni aktiv xəstə sayının belə deyək, azalması heç də arxayınlıq yaratmır insanlarda, yaratmamalıdır. Yəni müəyyən qoyulmuş tədbirlərə əməl edilməlidir. Fərdi mühafizə vasitələrinin istifadəsi, sosial məsafələr, əl gigiyenası, əllərin tez-tez dezinfektanlarla yuyulması, sabunla yuyulması, axar su altında yuyulması, maska taxılması, əhalinin sıx olduğu yerlərdə olmamaq və yaxud da indi fevralın birindən karantin rejimləri daha da sadələşəcək. O zaman kafe və restoranların fəaliyyətinə icazə verilir. O zaman kütləvi bir yerdə yığışmamaq, məclislərdə yığışmamaq. Mən başa düşürəm, qış aylarıdır. İnsanlar daha çox qapalı məskanlarda toplaşırlar. Bu kimi nüanslara məncə diqqətlə fikir versək, yoluxma sayısının ya payız aylarında kimi pik həddə çatmamasının qarşısını ala bilərik. Amma bütün bunlara baxmayaraq, azalmalara baxmayaraq, yəni risk qalmaqdadır. Yəni, risk, bəli, hər zaman var. Aha, ümumiyyətlə necə bilirsiniz? Əslində, mən bu sualı biraz öncə verməli idim. Qeyd olunur ki, Ümumiyyət Səhiyyə Təşkilatının da nümayəndəsi qeyd etmişdi ki, bu peyvəndlər deməli, ölüm hallarının qarşısını alır, bir mənalı şəkildə alır. Var mı belə bir nəticə artıq əldə olunub mu ki, məsələn, tutaq ki, bu peyvəndlər başlayıb qısa müddət ərzində və ölüm hallarına bu təsir göstərib? Yaxud hələ bu barədə danışmaq tezdir? Bu barədə özünüz vurguladığınız kimi çox tezdir hələ. Amma bəyən bir müddət məncə olacaqmı? Yəni, biz artıq o nəticəni əldə edəcəyik. Yəni ki, ikinci doz vaksinasiyadan minimum 2 həftə keçdikdən sonra artıq... 2 həftə vaxt lazımdır. Bəli, 2 həftə vaxt lazımdır ki, artıq biz müəyyən etdiyimiz vaksin haqqında müəyyən fikirlər yürüdək. Aha, 2 həftə. Bəli, çünki hələ çox erkəndir, hələ vaksinasiya prosesi tam olaraq bitməyibdir, yekunlaşmayıbdir. Bu haqda bir şeylər söyləmək hələ çox erkəndir. Və Süleyman doktor, mən son olaraq da bir məsələ istərdik ki, demək, aydınlıq gətirək. Ümumiyyətlə, bax, mövcud vəziyyətdə koronavirusun yayılma tempini biz qeyd elədik bugün. Bəs bu yumuşalmalar tətbiq olunduqdan sonra, yəni biz tutaq ki, peyvəndlər də vurulur, artıq 2 həftə müddət də artıq keçir. Biz artıq həmin bu yumuşalmalar dövründə peyvəndlərin təsirini görə biləcəyikmi? Yəni, varmı belə bir proqnozlar artıq təbibdə? Əlbəttə ki... Yəni, yumuşalmalar olan bir şəraitdə, qapanmalar yox. Bəli, bəli, əlbəttə ki, görəcəyik. Zatən yumuşalmaların bir səbəbi də bundan ibarət ki, olunan vaksinasiyadan hər hansı bir effekt alınırmı, yoxsa yox. Onu irəli, yəni ki, aylarda daha yaxşı müşahidə edəcəyik. Hansı ki, artıq fevral ayının birindən müəyyən yerlər açılacaq. Açılmalar zamanı biləcəyik artıq xəstəliyin artma intensivliyinə görə artıq qərar verəcəyik ki, bu intensivlik nədən sonra oldu? Həqiqətən yumuşalmalar sonrası xəstəlik sayının yenidən artması ilə əlaqəlidir və yaxud da olunan peyvəndlərin həqiqətən də ciddi bir effekti olmadı və yaxud da hələ də çox erkəndir bunun bir effektini gözləməmiz. Bu haqda yəqin ki, gələcək aylarda, yəni onun haqqında hələ ki, bir fikir söyləmək çox tezdir. Yəni, bu barədə müəyyən proqnozlar artıq vermək mümkündür, amma yekun nəticəni... Yekun nəticə, bəli, demək biraz çətindir. Çətindir. Süleyman doktor, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və doğrudan da ictimaiyyəti maraqlandıran bu suallara ətraflı cavab verdiyinizə görə. Çünki burada səslənən suallar və sizin verdiyiniz cavablar
bütün istər internet mediada, istər sosial mediada insanların hədsiz marağına səbəb olub və ona görə də mən düşünürəm ki, bax burada bir çox qaranlıq deməyək, amma bir çox maraqlı məqamlara, sual doğuran məqamlara aydınlıq gətirildi. Minnətdarıq sizə. Sağ ol. Qeyd edək ki, bizim qonağımız təbibin infeksiyon işçi qrupunun üzvü Süleyman Kamilov idi. Salamat qalın, biz birlikdə güclüyük.